Salam, hər vaxtınız xeyir olsun real tamaşaçılarımız. Bugün Azərbaycan Teleməkanının reallığı olan Real Televiziyası öz fəaliyyətinə start verdi. Bu münasibətlə təbii ki, həm özümü, həm də qulağı sözün bütün mənalarında xəbər eşitmək istəyən tamaşaçıları hər bir kəsi təbrik edirəm. Biz bir yola çıxdıq və təbii ki, bu yolu rahat və maneəsiz getmək istəyirik. Bu baxımdan elə ilk mövzumuzu da məhz yollara həsr elədik. Azərbaycanda yol infrastrukturu hansı vəziyyətdədir? Və bizim suallarımızı studiyamıza dəvət etdiyimiz qonağımız Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Rəisinin müavini Hidayət Rüstəmov cavablandıracaq. Hidayət müəllim, xoş gəlmişsiniz. Əvvəlcə bilmək istəyirəm. Daha doğrusu, siz hamımız bilirik ki, yol həm mədəniyyətdir, həm də ölkənin sosial vəziyyətinin göstəricisidir. Bax, bir neçə cümlə ilə Azərbaycanda yollarımızın vəziyyətini necə xarakterizə etmək olar? Çox sağ olun. 13 min nəfərlik Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin kollektiv adından real kollektivini təbrik edirik. Onlara uğurlu, gözəl verilişlər arz edirik. Realın tamaşaçıları üçün bildirmək istəyirəm ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin deməli 13 min kilometrdən çox yola xidmət göstərir. Bu yollardan 4500 kilometri respublika əhəmiyyətli yollardır, 13100 kilometri isə yerli əhəmiyyətli yollardır. Respublika əhəmiyyətli yollar dedikdə əsasən bir balaca izahat verim. Buyurun, deməli, buyurun, bu bizim rayonları bir-biri ilə birləşdirən yollardır və ən vacibi isə Respublikamızın paytaxtı Bakı şəhərini qonşu dövlətlərin sərhədi ilə birləşdirən yollardır. Biz onlara magistral yollar deyirik. Belə 6 yollarımız var. 6 magistral yolumuz. Daha doğrusu 8 respublikada. Onun ikisi Naxçıvan Muxtar Respublikası ərazisindədir. Onlar özləri xidmət göstərir. 6-sına isə biz baxırıq. Və bu magistral yollar önəmli yollar hesab edilir. Deməli, yük və sərnişin daşımada bunların xüsusi çəkisi çox böyükdür və ölkə rəhbərliyinin də tapşırığı ilə ilk növbədə bu yollar uzun illər ərzində 2003-cü ildən bugünə kimi qaydaya salınmışdır. Daha doğrusu, davam eləyir. İstəyərdim onların bir-bir göstərim. Bu yolların birincisi Bakı-Quba-Rusiya Federasiyası Dövlət Sərhədi Avtomobil yoldur. Yolun uzunluğu 208 kilometrdir. 208. Hal-hazırda bunun 132 kilometri birinci texniki dərəcə səviyyəsində tikilmişdir. Qalan 60 kilometr hissəsində isə deməli tikinti işləri davam etdirilir. Ancaq elə burada məlumat üçün bildirim ki, yolda olan deməli hərəkət insensiyyəliyini və yük daşınmanın həcminin artdığını nəzərə alaraq dövlət başçısının birbaşa iştirakı ilə keçən il deməli yeni tikiləcək avtomobil yolunun, Bakı-Rusiya yolunun təməl qoyma mərasimi keçirildi və hal-hazırda da o yolun tikintisinə artıq başlanmışdır. Bu yol mövcud yoldan 6 kilometr qısa olacaq, çox sürətli olacaq. Sürət həddi təxminən nə qədər nəzərdə? Sürət həddi hələli respublikamızda 110 kilometr müəyyən edilmişdir. Ancaq mənə elə gəlir ki, orada 130 kilometrə kimi bu sürəti qaldırmaq mümkün olacaq. Ancaq bu qanunla tənzimlənəcəkdir. Məlumat üçün bildirim ki, yolda bütün şəhər və qəsəbələrə deməli giriş-çıxış müxtəlif səviyyəli olacaq. Yəni yol ötürücüləri, körpülər vasitəsilə bir səviyyədə heç bir kəsişim olmayacaq. Yol bütün uzunu boyu deməli metal torla çəpərlənəcəkdir ki, heç bir heyvan mı deyək, ya bir nə isə giriş-çıxış mümkün olmasın, tam təhlükəsizlik təmin olunması üçün. Yolda heyvanları rahat keçməsi üçün keçidlər tikiləcək. Onlar da nəzər alınır. Mütləq. Əhalinin, piyadaların keçidi üçün deməli keçidlər tikiləcək. Bundan əlavə orada çoxlu su arxları var, kanallar var. Bunların hamısı müxtəlif səviyyədə körpülər vasitəsilə tənzimləyəcəkdir ki, yolda sürət normal və təhlükəsiz hərəkət təmin olunmuş olsun. İkinci bizim yolumuz deməli şərq-qərb nəqliyyat dəhlizi də deyirik buna. İpək yolunun bir hissəsidir.
Bu Bakı Gürcüstan sərhədi yolumuzdur. Bu yolun Bakıdan Gəncəyə kimi olan hissəsi artıq tam birinci dərəcə səviyyəsində deməli tikilmişdir. Bu hardasa 380 kilometrdir. Qalan 130 kilometrdə iki hərəkət zolağı səviyyəsində tamamilə yenidən qurulmuşdur. Ancaq oradakı yük və sərnişin daşınmasını deməli artımı nəzərə alaraq onun da birinci dərəcə keçirilməsi tələb olunurdu və artıq bu işlərə də start verilmişdir. 130 kilometrdə də iki əlavə hərəkət zolağı tikiləcək və bununla da bu da birinci texniki dərəcə səviyyəsində çatdırılacaqdır. Üçüncü yolumuz Bakı, deməli, İran sərhədi yolumuzdur. Buna deməli, Ələtaslara İran-İslam sərhədi yolu da deyirik. Bu yolun mövcud yolumuzun 243 kilometr idi. Ancaq yeni tikilən yol tamamilə yeni trasa üzrə çəkildi və bu yol köhnədən 39 kilometr qısa olacaq. Qısa olacaq, köhnədən. Bəli, köhnədən, mövcud yoldan 39 kilometr. Yolda demək olar ki, tikinti işləri artıq başa çatmaq üzrədir. Nə vaxta təxminən? Bu ilin may ayında demək olar ki, tamamilə bu yol istismara hazır olacaq. Bundan sonraki yolumuz bizim deməli buna M4 deyirik. Bu birbaşa sərhəddə çıxmasa da Bakı-Şamax Yevlax yolu adlanır. Bu çox önəmli yoldur. Bunun həm turizmin inkişafında, həm kənd təsərrüfatının inkişafında çox böyük rolu vardır. Gözəl mənzərəli, bildiyiniz kimi hamınız getmişsiniz. Çox gözəl mənzərəli trasa üzrə keçən bir yoldur. Bu yolun da Bakıdan Şamaxıya kimi olan hissəsinin 16 kilometri qalıb ki, tikilsin və yol birinci dərəcəyə çatdırılsın. Qalan hissəsi ikinci dərəcə səviyyəsində tamamilə yenidən qurulmuşdur. Sonrakı yolumuz bu da Gürcüstan sərhədi yoludur. Bu artıq 4-cü yoldur. Bu Balakəndən keçən Bakı, deməli Balakənd Gürcüstan sərhədi yoludur. Bu yolda da artıq tikinti işlərinə start verilibdir. İlk növbədə Balakənd, Mazımçay və hissəsi yenidən qurulur və Yevlaxdan deməli Yevlaxdan Zakatalı kimi onun hissədə isə bu il artıq tikintisinə başlanılacaqdır. Bu yolun da tikintisi yəqin ki 2020-ci ilə kimi tamamilə başa çatacaq. Nəhayət 6-cı yolumuz bizim mənfur düşmənlərlə olan sərhədinə kimi olan yolumuz idi. Bunun yolun 97 kilometri işğal altındadır. Qalan hissəsi isə Bakıdan deməli Horadisa kimi olan hissə tamamilə yenidən qurulmuş. Hətta orada bizim işğaldan azad edilmiş bir Cocuq Mərcan qəsəbəmiz var idi. O qəsəbəyə kimi də 9 kilometr yol yenidən quruldu və əhalinin istifadəsinə verildi. Siz Bakıdan, o İmişlidən Ağcabədiyə gedən yolu nəzərdə tutdunuz, yəni Beyləqanına keçən. Yox, bu başqa yoldur. Bu birbaşa, bu gedir deməli Hacıqabul, Bəhrəmtəpə, Mincivan, belə gedirdi onun adı. Bu Horadiza gedən, İran sərhədi, bağışlayın, Horadiz yolu. Bu yol tamamilə yenidən qurulub. Çox önəmlidir ki, yeni işğaldan azad olunmuş həmən Cocuq Mərcan qəsəbəsində kimi də 9 kilometr dediyim kimi gözəl bir yol çəkilib və hətta orada Azərbaycan Avtomobil Dövlət Agentliyi özünün Qarabağ idarəsində yenidən tikib inzibati binası və orada o kollektiv artıq Qarabağ yollarının demək olar ki, təmirdən başlanmışdır. İnanırıq ki, Allahın köməyi ilə işğaldan azad olunan bütün torpaqlarımızın yolu bu idarənin köməyi ilə yenidən qurulacaq. İnşallah o istiqamətdə də yolumuz açıq olar, idarət müəllim. Və siz magistral daha əhəmiyyət kəsb eləyən yollardan danışsınız. Amma insanları eyni zamanda qəsəbə, kənd sakinlərini nəzərdə tuturam. Onların da şəraiti daha çox özlənir. Yəni insan birinci öz şəraitini nəzərə alır, qiymətləndirir daha doğrusu, sonra biraz məsələlərə qlobal yanaşır. Bəs bu yönümdə işlər hansı vəziyyətdədir? Deməli, 2006-cı ildən başlayaraq kəndlər arası və Bakı şəhərinin qəsəbəli avtomobil yollarının deməli, yenidən qurulması və tikintisi Azərbaycan Avtomobil Yolu Dövlət Agentliyinə həvalə edilmişdir. Və bu sahədə çox önəmli layihələr həyata keçirilir. 2017-ci ildə deməli 34 rayonda 68 kəndarası yol layihəsi başa çatdırıldı. Bundan əlavə
Bakı şəhərində 10 qəsəbələr arası yolla həzmə çatdırıldı. Bundan əlavə bir körpünün, Pirallah körpüsünün və bunlar hamısı sərəncamla yerinə yetirilən işlər idi. Ümumi Respublikada isə 13 deməli piyada keçidi tikildi. Əhalinin yerüstü əsasən yerüstü piyada keçidləridir. Bundan əlavə ümumilikdə götürdükdə 880 kilometr deməli keçən 2016-dan müqayisə edəndə 880 kilometr çox 1335 kilometr uzunluğunda yol tikildi və yenidən təmir. Azərbaycan avtomobillərinin tarixində hələ bu uzunluğunda yolun yenidən qurulması, tikilməsi və təmiri olmamışdır. Ona görə də bu rəqəmlər təsdiqləndirdi. Bu il isə ölkə rəhbərliyinin deməli tapşırığı ilə 2300 kilometrdən çox yolun deməli yenidən qurulması tikintisi nəzərdə tutulur. Bu çox önəmli və məsul tapşırıqdır. Biz bu tapşırığı yerinə yetirmək üçün tədbirlər planı hazırlamışıq və həmin tədbirlər planında nəzərdə tutulur ki, deməli il ərzində deməli 13 respublika əhəmiyyətli layihəni həyata keçirdik. Bunların uzunluğu 450 kilometrə yaxın olacaqdır. Bundan əlavə Bakı şəhərində 13 qəsəbələr arası yol layihəsi tikiləcək. Bunların uzunluğu 108 kilometrdir və ən önəmlisi isə 68 kəndlər arası layihə həyata keçiriləcək ki, bunlar da uzunluğu 1600 kilometrdir. Bunların hamısı bir yerdə 2300 kilometrdən çoxdur. İddia etmədim. Kəndlər arası yol layihəsində 68 kənd arası yol layihəsi deyirik. Ancaq ümumi götürəndə bunlar hardasa 1270 yaşayış məntəqəsini birləşdirəcəkdir. Məsələn, bu yaxınlarda açılışını biz keçirməyə hazırlaşırıq. Bir dənə layihəni sizə adını deyim. Bu layihə deməli Neftçalar rayonu ərazisindədir. Adında 5 dənə yolun adı çəkilir. Şorkənd, Beştəli, Bankə, Şirvanlı yolu. Yolun uzunluğu 55 kilometrdir. Ancaq faktiki bu yol 21 yaşayış məntəqəsini birləşdirəcək. Amma çox pis vəziyyətdir mən o yol. Bəli, 21 bu artıq yaxın günlərdə o yol tamamilə yenidən qurulub və əhalini istifadə. Məsafə və 37 min əhali yaşayır orada. Təsəvvür edirsiniz? Belə götürəndə 5 addan ibarət idi. Ancaq faktiki olaraq 21 yaşayış məntəqəsi və 37 min əhali belə bir rahat, gözəl yoldan istifadə edir. İdarə etmə. Bax, mənim üçün çox maraqlıdır. Yəni, mənim üçün deyəndə mətbuatdan ümid alınan edir. Belə bir hal baş verir. Əsasən kənd və qəsəbələrdə. Yollar çəkilir bəzən. Başqa strukturun adamları gəlib qazıntı işləri aparırlar, özünün işlərini, layihələrini həyata keçirirlər. Bilmək istəyirdim, digər qurumlarla əlaqəniz, koordinasiyanız hansı səviyyədədir? Çox gəlin etiraf edək ki, bəzən problemlər var idi. Çox düz buyurursunuz. Bəli, bu var idi. Keçən il deməli Nazirlər Kabineti tərəfindən bir təlimat hazırladıq, daha doğrusu qaydalar. Bu yeraltı kommunikasiyaların avtomobil yolunun yenidən qurulması, təmiri, uzlaşdırılması adlandırılır. Və orada çox gözəl yazılıbdı. 2 ay yeni təqvim ili başlayana qədər bütün yeraltı kommunikasiya idarələrinə biz öz layihələrimizi təqdim edəcəyik və onlara bildirəcəyik ki, məsələn, 2018-ci il hansı şəhər və qəsəbələr arası yolların həyata keçirilməsi nəzərdə tutulur. Bu müddət ərzində onlar da artıq öz işlərini görüb bitirməlidir. Eyni qayda üzrə onlar da bizə təqdim edəcək öz layihələrini. Çünki bildiyiniz kimi bizdə hər şey planlı şəkildə aparılır. Regionların sosial-iqtisadi inkişaf planı var. 5 illik planlardır. Məsələn, 2013-18 bu il başa çatır. Növbəti illərə də Allah qoysa belə planlar hazırlanacaq. İnşallah. Və həmən planlara uyğun olaraq hər bir deməli təsərrüfatın özünün inkişaf planı var. O inkişaf planına uyğun olaraq bizlə razılaşdırılacaq ki, siz deyən kimi çox böyük yol tikintisi çox baha başa gələn bir tikintidir. Onun asfalt beton örtüyü döşənib, əhalinin istifadə veriləndən sonra o qazılmasın. Və son illərin təcrübəsi göstərir ki, bu demək olar ki, 90-95%-ə qədər azalmışdır. Belə hallar. Kanalizasiyaların, o yağışların axıdılması istiqamətində vəziyyət nə dərəcədədir? Yeni layihələr həyata keçirilərkən mütləq şəkildə həmən layihələrdə yağış kanalizasiya sisteminin varsa
yeniden qurulması, yoxsa çəkilişi mütləq nəzərdə tutulur. Çünki yolun ömrünü qısaldan ən böyük belə deyək, həyat üçün əhəmiyyətli olan ki, su ancaq yola çox böyük ömrünü qısaldan bir səbəbdir. Yolda su qalmamalıdır. Və ona görə də mütləq yağış kanalizasiya sistemi qurulur. Son illərdə harda yeni yol çəkilirsə, mütləq orada yağış kanalizasiya sistemini də quraşdırırıq. Bu həm bizim tərəfimizdən həyata keçirilir, həm də Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən. Onlara da dövlət tərəfindən vəsait ayrılıb və onlarla birlikdə işlədiyimiz son bir layihəni əhalinin nəzərinə çatdırım. Uzun illər idi əhalimiz Binəqəli şosesi adlandırdığımız yolda çox əziyyət çəkirdi. Doğrudan əziyyət çəkirdi. Çox əziyyət çəkirdi. Dövlət başçısının da birbaşa müdaxiləsi ilə bura vəsait ayrıldı. O yolun kanalizasiya sistemi... Əslində yoldan daha çox problem orada kanalizasiya ilə. Bəli, orada, yəni, yolu da vəziyyəti orada 300 kilometrə yaxın ümumiyyətlə kanalizasiya xətti dəyişildi. Kanalizasiya, su, rabitə, qaz demək olar ki, hamısı yeniləndi. Ən vacibi isə o yolun kanalizasiya sistemi Böyük Şor gölünə birləşdirildi. Birbaşa birləşdirildi, 1 kilometr böyük 1000 santimetr diametrində boru ilə birləşdirilib və ora düşən yağışlar artıq Böyük Şor gölünə axıdılacaq. Eyni zamanda Böyük Şor gölünün də səviyyəsinin aşağı salınması üçün Azərsu tərəfindən deməli tədbirlər görülür. Nasos stansiyası vasitəsilə o su da Xəzər dənizinə vurulur. Və demək olar ki, o ərazidə nisbətən yağış suyunun axıdılmasında məsələ həll olur. Bütün hallarda biz də izləyirik dünyada televiziyalarını filanlarını, informasiya orqanlarını. Məlumdur ki, hər bütün ölkənin ən böyük meqapolis şəhərlərdə belə yağışlar yağanda müəyyən problemlər yaranır. Amma bizdə bir qədər əvvəl vəziyyət bir balaca acınacaqlı idi. Şükür Allah, deyəsən, bu problemlər artıq öz əlini tapmaq üzrədir. Və mənim maraqlandıran ən ciddi şeylərdən biri budur. Daha doğrusu sevinirəm əslində bu şeyə. Pullu yollarla bağlı, deyəsən, nəsə çox ciddi işlər gedir. Bu, hansı zərurətdən yarandı? Bilirsiniz, ödənişli yol adlandırdığımız sistem bütün dünyada var, tətbiq olunur. Biz də istədik ki, biz də istəyirik ki, Azərbaycanda da ödənişli yolların, deməli, yollar yaradılsın. Bu nədir? Bu, bir növü ölkənin yol təsərrüfatına ayırdığı vəsaitə onun yükünü azaltmaq məqsəd daşıyacaqdır. Elə bilin ki, o yol özünün pulu ilə özünü saxlamaq qabiliyyətində olacaqdır. Birinci səbəb budur. İkinci səbəb daha rahat, qısa vaxt ərzində deməli, istənilən məntəqəyə çatmağa imkan verən müasir yol şəbəkəsi yaratmaq. Belə yollardan birini biz Ələt, deməli, Astara yolu hesab edirik. Düzdür, bu yol layihələndiriləndə ödənişli yol kimi layihələndirilir. Bəli, bu adi magistral yoldur. Ancaq biz, deməli, ölkə rəhbərliyinə də müraciət eləmişik. İndi yəqin ki, bunun barəsində ilk növbədə, ödənişli yol adlanması üçün ilk növbədə hökumətin qərarı olmalıdır. Nazirlər kabinetinin qərarı olmalıdır ki, bu yolun ödənişli yola keçirilməsinə icazə verilsin. Ondan sonra o yolun ödənişli sistemi keçirilməsi üçün deməli, müasir orada şərait yaradılmalıdır. Mütləq orada biz bu şəraitə qayıdacaq, amma mən bilmək istəyirəm ki, hansı əsaslar gətirdiniz ki, idarə olaraq ki, bu yolun ödənişli olması daha məqbuldur? Ödənişli yolun olması üçün mütləq ona alternativ yol olmalıdır. Bizim də bildiyiniz kimi mövcud yol düzdür. Tehniki şəraiti nisbətən zəif olsa da biz fikirləşirik ki, deməli, yeni yol istifadə veriləndən sonra köhnə yolu da əsaslı surətdə təmir edəcək. İlk səbəb bizim də avtomobil yolu qanunda yazılan deməli, səbəbin biri alternativ avtomobil yolunun olmasıdır. Həmən istiqamətdə. Bu bizdə var. Bu şərt ödənilir. O biri digər şərtlər isə deməli, mütləq 4 və çox zolaqlı olmalıdır. Daha doğrusu, ayrı-ayrı hərəkət hissələrindən ibarət olmalıdır.
gedən və gələn maşınlar bir-biri ilə qarşılaşmamalıdır. Ortada ayrıcı zolaq dediyiniz zolaq olmalıdır ki, onlar bir-birinə mani olmasın. Mənim üçün maraqlıdır. Görəsən, siz bu qərar veriləndə, əgər bu nəzərə alınıbsa, çox gözəl. Yəni, turizm baxımından da yanaşsaq, tutaq ki, İran tərəfdən Azərbaycana gələn turistlərin daha rahat şəkildə paytaxta gəlməsi zadı hesablanıbmı, düşünülübmü bu barədə? Əlbəttə ki, o da nəzərə alınıb və bu yol boyu, ödənişli avtomobil yolları boyu, deməli, biz ona deyirik yol kənarı xidmət obyektləri, əhalinin tələbatını ödəyən bu xidmət obyektləri mütləq yaradılmalıdır. Əhalinin dincəlməyə başlar olmalıdır. Bu o yolda, o istiqamətdə işlər başlayıb. Ancaq o yolda var, ancaq bu qərar qəbul ediləndən sonra mütləq qərar qəbul edilir. O yolda var. Konkret bu, nələr olmalıdır orada? Orada yanacaqda olma məntəqələr olmalıdır mütləq müəyyən məsafədən bir. Sonra avtomobillərin mütləq, özünüz bilirsiniz, istənilən nəqliyyat vasitəsinin başına gələ bilər. Onun təmiri üçün bir sex olmalıdır, emalatxanalar olmalıdır. Təmir üçün onun digər iaşə obyektləri yəni. Digər iaşə obyektləri olmalıdır. Bəli, buna biz yol kənarı xidmət obyektləri deyirik. Əhalinin bir düşüb dincəlmə istirahət mərkəz olmalıdır. Ola bilər ki, yorulub, davam edə bilmir. Orada bir motel dediyimiz bir şey yorulmalıdır. Mən bilən dünya təcrübəsində polis patrol yerləri olmur. O nəzərdə tutulurmu görəsən burada? Mən elə gəlir olmayacaq, olmayacaq. Amma bu yol hərəkəti qaydasında yazılan kimi onlar istənilən yola nəzarət edə bilirlər. Yol hərəkətinin tənzimləməsi onları, yol hərəkət qanununda bu yazılmışdır. Onlar da istifadə deməli, hərəkətə nəzarət onlardadır, onlar baxmalıdır. Bəs Hidayət müəllim, o ödənişin hansı, istəyirəm onun bir mexanizmini bizə izah edəyəsiniz. Necə nəzərdə tutmuşsunuz? Sürücü düşüb maşınından ödəniş edib girməlidir yola, yoxsa hansı formada texniki cəhətdən təmin olunmalıdır? Dünyada bunun çox deməli, variantları var. Əllə ödəniş var. Sonra kart İstanbulda vasitəsi. Tamam, Türkiyədə mən olmuşam, başqa bir variantdır. Yəni keçirsən, avtomatik olaraq kartla ödəniş var. Və bir də siz dediyiniz kimi, buna vinyet sistemi də deyirlər. Bu, artıq bunların qabaq lövhəsində GPS kimi bir şey yapışdırılacaqdır. Bu deməkdir ki, bunlar əvvəlcədən ödəyiblər, bunların kartı var və onları öncədən oxuya bilən də bir avadanlıq olacaq. O maşınları, əgər o kart varsa, ödəniş varsa, onlar avtomatik keçib gedəcəklər. İdarət müəllim, bax, bir sürücü olaraq mənim bu dəqiqə daha çox maraqlandıran yol kənarındakı iaşə obyektləri, istirahət mərkəzləri deyil, mənim ödəyəcəyim məbləğdir. Tutaq ki, mən birbaşa yola girəndə eyni summanı, eyni məbləğə ödəməli olacaq, yoxsa yolun yarısından mən girirəmsə əgər yola, orada hansısa bir şeylər olacaqmı, nəsə? Başa düşürəm sizi, düzgün sualdır. Bir ilkin girişdə ödəmə var və biz fikirləşirik ki, orada Cəllabad ərazisində bizim bir yol qovşağı olacaq. Hansı ki, oradan əhali həm çıxa biləcək, həm də oradan yeni yola daxil ola biləcək. Orada istəyirik ki, aralıq ödəmə məntəqəsi olsun və bir də sonda çıxışda yenə orada da bilirsiniz, birbaşa da ödəyə biləcəksiniz, hissələr də ödəyə biləcəksiniz. Buna nəzarət artıq çıxış məntəqəsində olacaqdır. Sizin ödəniniz məbləğ nə qədərdir və düzgün ödənilib yoxsa yox. Belə bir sistem düzdür. Hələlik bunlar, yenə deyirəm, ilkin vəziyyətlərdir. Bunun əsaslandırılması hazırlanacaq. Mütləq əsasnaməsi olacaq. Əsas məsələ yenə deyirəm ki, o yoldan yığılan məbləğ elə bir məbləğ olmalıdır ki, ora xidmət edən işçilərin əmək haqqını ödəyə bilsin. O yola xidmətin pulunu ödəyə bilsin. Bunun yığılmasıdır, təmizlənməsidir, təmiridir, bu işlərə çatsın. Və eyni zamanda da yola çəkilmiş vəsaitin qaytarılmasını, məsəl üçün, illərlə, tutaq ki, 10 ilə, 15 ilə qaytarılması üçün müəyyən vəsait ayrılmasına imkan versin. Təbii ki, yük maşınlarla digər kiçik maşınlarda fərq olacaq. Mütləq. Bizim ilkin hesablamaya görə hətta 2 dəfəyə qədər fərq olacaq. Tutaq ki, hər kilometrə minik maşın 3 qəpik ödəyəcəksə, hər kilometrə minik avtomobilə 7 qəpik ödəyəcək. Belə bir ilkin, mən gəl edirəm, belə ilkin versiyamızdır. Ancaq bu dəqiq hesablamaları tələb edir. Bu nədən asıldır? Yoldan keçən nəqliyyat vasitələrinin sayından. Önəmli şərt odur. Bir sutka ərzində oradan nə qədər avtomobil keçir?
nə qədər çox keçərsə bu qiymət də aşağı olacaq. İstifadəçilərin, bəli, istifadəçilərin sayından çox şey ondan asılıdır. Biz də hesablayırıq orada. Bugün məsələn, haradasa 7000, 9000 avtomobil keçir yolum. Sizcə bax bu bax bu rəqəm, dediyiniz rəqəm kifayət edirmi ki, bu ödənişli sistemə keçidə? Bəli, bizim ilkin iqtisadi araşdırmalarımız imkan verir ki, orada mən dediyim, hətta o dediyim qiymətlərlə ödənişli yolu təşkil etmə imkan verir. Təbii ki, işlər görüləndə siz riskləri nəzərə alırsınız. Bəli. Birdən o say azaldı. Allah eləsin, təbii ki, azalmasın. Biz inanmırıq ki, azalsın. Çünki əhali belədir ki, bütün dünyada, bir dənə onu sizə deyim, bütün dünyada əhali arasında sorğu aparılır və 60-70% əhali ödənişli yoldan istifadə eləməyə məqbul hesab edir. Bəli. Niyə görə? Çünki həm vaxt baxımından, təbii, həm maşının istismar xərci azalır. Təbii. Rahat yolla gedən maşının təmir xərci də azalacaq. Yanacaq sərfi azalır. Və bunların hamısını götür-qoy eləyən adam o 3 qəpik verməyə razı olacaq. Nəinki o 2 zolaqlı, orada bir yük maşını yük maşını qabağınızdan düşür. Sən nə qədər onun arxasında getməlisən ki, bir keçir. Amma orada bir ayrı-ayrı yollardır. Gedən və gələn yollar təhlükəsiz. Heç bir giriş-çıxış yoxdur. Və ona görə məylə gəlir ki, əhali bundan öz də dediyim rəqəm hələ simvolik, bəlkə də ondan da az oldu. İlk vaxtlar yəqin ki, az olacaq. Təbii ki. Ki, əhali bir öyrəşsin buna. Və onların rahatlığı, mənzil başına tez başa çatmağı baxımından mənə elə gəlir ki, önəmlidir. Yolunuz açıq olsun, Hidayət müəllim. İşləriniz uğurlu olsun. Mən sizə təşəkkür edirəm. Bir daha xatırladım ki, qonağımız Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Rəisinin müavini Hidayət Rüstəmov idi. Və sonunda bir şeyi xatırlatmaq istəyirəm. Bakıda 6-cı qlobal Bakı forumu keçirilir və əməkdaşlarımız mütəmadi olaraq, canlı olaraq hadisə yerindən, daha doğrusu tədbirdən sizə məlumatlar ötürür. Əgər xəbərləri qaçırmaq istəmirsinizsə, xəbərdən bir xəbər qalmaq istəmirsinizsə, Real TV-ni izləməyə davam edin. Hələlik, görüşərik, qismət olsun.